Salam, kanalıma xoş geldiniz. Bu gün boyanalı cırdala hazırlayacağam. Bu oyana bitkisinin yaşıl yarpaqlarından mart ayının axırları, aprel ayının əvvəllərində istifadə etmək olur. Yeməklərdə, şirniyyatlarda istifadə etdiyimiz razyana toxumu bu bitkinin qurumuş çiçəklərindən alınır. Boyana bitkisinin özünə məxsus ətri olur. Bu bitkidən daha hansı yeməyi hazırlamaq olar? Bilmək istəsəniz, çox ləzzətli döşəmə plov hazırlamaq olar. Yeməyimizi hazırlamaq üçün yuyulmuş boyananın yaşıl yarpaqlarını təmizləyirik. Təmizlədiyimiz boyananı xırda doğrayırıq. Bu yeməyi hazırlamaq üçün bir dəstə boyana götürürük. Doğradığımız boyananı dərin kasaya tökürük. Yuyub təmizlədiyimiz bir baş soğanı xırda şəkildə doğrayırıq. Qovradığımız soğanı tavaya töküb, üzərinə 3-4 xörək qaşığı kərə yağı əlavə edirik. Soğana bir az duz əlavə edib, qapağını örtüb odun üzərinə qoyuruq. Soğanı çox qızartmaq lazım deyil. Hazır olmuş soğana 4-5 stəkan su əlavə edib tavanın qapağını örtürük. Aynayan suya boyananı əlavə edib qarışdırırıq. Üzərinə yarım stəkan yuyulmuş düyü əlavə edib qarışdırırıq. Yuduğumuz bir xörək qaşığı zəncir qrusunu əlavə edirik. Sonra bir xörək qaşığı duz Yarım xörək qaşığı iyot, az acıqda zəncəfil əlavə edib qarışdırırıq. Tavanın qapağını örtüb düyüsü tam bişənə qədər bişiririk. Bu yemək nə sulu, nə də quru olmamalıdır qıvamını yaxşı tutdursanız çox ləzzətli cırdalı hazırlamış olacaqsınız. Artıq cırdalamız hazırdır. Videomu bəyəndinizsə kanalıma abunə olub videolarımı bəyənib yorum yazmağı unutmayın. Hazırlayıb dadan hər kəsə noş olsun.